Mən Abdullayev Məmməd Kahov oğlu daşınmaz əmlak mülkiyyətçisinin sahibi kimi sizə təqdim edirəm və Dardoqqaz kənd sakini sahibkar kimi fəaliyyət göstərmək üçün çalışıram. Kolxoz quruluşu dağılandan sonra yeni cəmiyyətdə sahibkarlıq fəaliyyəti başlanmış və bu sahibkarlıq fəaliyyətini aparmaq üçün, sahibkarlıq fəaliyyətlə məşğul olmaq üçün su dəyirmanını əldə etdim. Bizim bu su dəyirmanı 1916-18-ci illərdə babalarımız tərəfindən tikilmiş iki dəyirman kimi qoşa, bir binanın içərisində iki qoşa dəyirman kimi fəaliyyət göstərmişdir. Biri mənim babam, digər isə onun qardaşı Əhməd kişiydi. Babam Abdullah, qardaşı, onun qardaşı da Əhməd. Bu adamlar hələ öz qurğusunu işə salmış, buralarda yaxşı taxıl, həmin illərdə yaxşı taxıllar olmuşdur. Kolxoz quruluşundan əvvəl. Xüsusiyyətçilik, yəqin ki, xüsusiyyətçilik olan dövrlərdir. İndi hələ Azərbaycanda Azərbaycan Respublikası qurulmamışdan əvvəlki illər idi bunlar. Qurulubdur. Mənə belə məlumat gətirdik bu barədə. İndi ondan sonra da Sovet hökuməti gəldi kollektivləşmə illərində. Atamın mülkiyyətində olanda atamdan müsaadə olunaraq kolxoza birləşdirildi. Kolxoza birləşdirilmiş. Kolxoz quruluşu da çox uzun çəkmədi. Dağıldı. Həmin kolxoz quruluşu dağılan anda mən İslahat Komissiyasına sədrinə xahiş elədim ki, mənim mülkiyyətimi qaytarın. Daha Sovet hökuməti öz fəaliyyətini dayandırıb. Yoxdur Sovet hökuməti. Mənə dedi ki, bu arxiv sənədləri gətir. Mən də arxiv sənədlərin ardınca getdim baxmağa Bakıya, mən onu ələ keçirə bilmədim, tapılmadı. Geriyə qayıtdım, baş prokurora müraciət elədim ki, kolxoz quruluşu dağıldı. Mənə vatandan müsadirə olunmuş mülkiyyəti mən necə əldə etməliyəm? Baş prokuror cavab yazıb göndərdi ki, oradan repressiya qurbanları haqqında qanunun 6-cı bəndinə, 6-cı maddəsinə əsasən hadisə baş vermiş rayon məhkəməsində sübuta yetirilməlidir atanıza məxsus olması barədə. Mən onu rayon məhkəməsində sübuta yetirdim, qətnamə qəbul olundu, repressiya faktı qəbul olundu. İndi bundan sonra yenə də qaytarmadılar, yenə də dedilər ki, o sizin dəyirman dağılıb gedibdir, su aparıb, sel aparıb. Yəni, bu kolxoz özü tekdiyi təzə dəyirmandır. Mən də dedim ki, əşi, burada elə şeylər qanunda yazılmıyıbdır. Qanunda başqa cürə yazılıbdır, siz başqa şey danışırsınız. Qanunda elə xırdaçılıq yazılmıyıbdır. Orada faktın təsdiq olunması, orada qeyd olunmuşdur ki, repressiya qurbanlar haqqında qanun məqsədi repressiya qurbanlarına bəraət vermək, onların siyasi, sosial vətəndaşlıq hüquqlarının bərpa olunması üçün hüquqi əsaslar müəyyən etmək. Bu da məhkəmədə tərəfindən müəyyən olundu. Buna baxmayaraq, İslahat Komissiyası bu dəyirmanı götürüb bələdiyyəyə verdi. İslahat Komissiyasının sədri kim idi o vaxt? O vaxt Elman Ramazanov. Hal-hazır İslahat qurtarandan sonra da o icra hakimiyyətində müavin aqrar şöbədə müdür işlədi, sonra aqrar şöbədən icra hakimiyyətinin birinci müavini işlədi. İndi çıxıb oradan, yoxdur, o öz işi ilə məşğuldur. Mən onlara dedim ki, baş prokuror bəraəti bələdiyyəyə vermişdi, mənə veribdi. Repressiya qurbanları ailəsi kimi mənə veribdi. Onu bələdiyyəyə niyə veriblər dəyirmanı? Mən onlara başa çatdıra bilmədim. Onların onların özlərinə izah edə bilmədim ki, o islahat qanunundan istifadə elədi.
mənim hüquqlarımı nəzərə almadı. İndi bu gün də mənə dedilər ki, dəyirman sənə vermişik, su dəyirmanı sənindir, altındakı torpaq sənindir, dəyirmanı götür, apar. Onu rəsmi şəkildə mənə yazılı vermədilər, elə şifaya sözlə dedilər ki, dəyirmanı verdik sənə, götür, apar. Hara aparım mən dəyirman, daşınmaz ən başı, daşınan ən başı deyir ki, mən onu aparım harasa. İndi prezidentimizin... Onu sizə kim demişdi? Onu şeydə, icra hakimiyyətində işləyən bir Nurlan deyən oğlan var idi, məktublar şöbəsində. O mənə demişdi. Hal-hazırda işləyir mi? Yox, işləmir. O çıxıbdır. Asif müəllimin dövründə o çıxdı. Asif əsgər o icra Bakı olanda. İndi o vaxtında işləyirdi, o vaxtından sonra çıxdı o. Çıxartdılar onu. Hal-hazırda bu dərmanın sənədləşdirilməsi ilə bağlı hara müraciət eləmiş? Dərmanın sənədləşdirilməsi... Sənədləşdirilməsi üçün mən bələdiyyəyə müraciət eləmişəm, sonra icra hakimiyyətinə müraciət indi yaxınlarda eləməmişəm, o islahat aparılan illərdə müraciət eləmişəm. Ondan sonra onlar da məhəl qoymadılar. Sənədləşmə üçün sənədləri toplaya bilmədim mən, sənəd verilməlidir. Onlar ilkin sənədi bələdiyyə verməlidir deyir. Bələdiyyə də indi deyir ki, bu meşə zolağındadır. Mən buranın yolu barədə müraciət eləmişəm ki, gediş-gəliş üçün müraciət edən, su dərmanına müraciət edən adamlar gediş-gəliş üçün çətinlik çəkirlər, gedib gələ bilmirlər, yolu yoxdur. İslahat vaxtında da burada yol nəzərdə tutulmayıbdır. Ondan sonra da müraciətlər eləmişəm. Bu müraciətlər mənim baxımsız qalıbdır. Rəsmi müraciətləriniz? Rəsmi şəkildə Fövqəl Adı Nazirliyinə iki dəfə eləmişəm. Çünki o adamlar bura taxıl gətirirdi. Onlar özləri də çətinlik çəkirdilər. Mən onlara da müraciət eləmişəm ki, yəni burada bir hadisə baş versə, yəni dəyirmanda işləyən adam xəstə olsa və yaxud da orada olan başqa adamları xəstəliyə görə təcil yardım çağırası olsa, təcil yardımı keçid üçün yol yoxdur. Birdən yanğın hadisəsi baş versə, bu zaman yanğın maşının ora gedəsi yol yoxdur. İndi ona görə də müraciət onlara elədim birinci dəfə, onlar da göndərdi rayon başçısına, rayon başçısında elə qaldı. O rayon başçısında da arxitektor şöbəsinə bir verilibdir, sonra bələdiyyə verilibdir, aqrar şöbəyə bir verilibdir, birinci müavinə verilibdir, heç birisindən bir tutarlı cavab ala bilməmişəm. O dərmana gələn əsas yol buradır, yoxsa başqa neytral yol var, çəkiləcək yol? Çəkiləcək yolu, yol barədə mən başçıya müraciət edəndə başçı dedi ki, bizim başqasının ərazisindən keçib yol düzəltməyə bizim icazəmiz yoxdur. Ona görə də sən daxili nazirlikdən, Dəmiryol Nazirliyindən icazə almalısan. Onlar icazə verirsə, biz o yolu düzəldəcəyik. Mən alıb, icazə alıb, məktubu gətirib rayon rəhbərliyinə vermişəm, Dəmiryol Nazirliyindən. O məktub da bələdiyyəyə verildi. Bələdiyyə dedi ki, mənim səlahiyyətimdə olan iş deyil, mən onu düzəltə bilmərəm. Hansı kəndin bələdiyyəsidir o? Göyəm kəndin bələdiyyəsi. İndi o... Sonra onlardan da yuxarı mərhələyə mən müraciət elədim ki, onların filialı Şəkidədir bu saat. İnsan hüquqları ombudsmanına müraciət elədim. Onlardan da cavab gəldi ki, bu bələdiyyəlik iş deyil, bu sırf rayon rəhbərinin işidir. Bu iş rayon rəhbəri tərəfindən görülməlidir. Əsas tələbimiz nədən imanlıdır? Mənim su dəyirmanı
əldə etməkdə bu məqsədin bizim ata-baba irsinin qorunması, qorunub saxlanılması, işə salıb təhlükəsiz qida mənbəyi kimi onu ondan istifadə etmək, əhaliyə, yerli əhaliyə xidmət edərək qara un istehsal etmək, yəni bir neçə nəfər, 5 nəfər, 10 nəfər olsa da işçilərə iş yeri ayırmaq, bu iş yerləri üçün bizə yol olmalıdır, bizim iqtisadiyyatımız yolla ölçülür. Yol olmayan adam iqtisadiyyatı bərpa edə bilməz. Yükün daşınması üçün, yük maşının gediş-gəliş üçün yol olmalıdır. Sahibkarlıq fəaliyyəti bugün prinsip, cəmiyyətin prinsipi başqa cürədir. Sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün çox gözəl qanunlar var, çox gözəl qərarlar var, şəraitlər yaradılır. Mən də bu şəraitlərdən bəhrələnmək istəyirəm və oğul uşağımız gedib Rusiya vilayətində orada-burada işləməsinlər, gəlib bizim yerdə iş açıb işləsinlər. Biri taxıl əkərlər, o digəri un satışı ilə məşğul olar, o birisi su dəyirmanında yardımcı təsərrüfatla məşğul olar. İndi mənim tələbim odur ki, qəşəng yolu bərpa eləsinlər, keçid eləsinlər dəyirmana, keçid yoxdur. Və mən sağlığımda bu işləri gənc nəsilə ötürüb onların fəaliyyətinə nəzarət eləmək istəyirəm ki, qoy onlar da işləsinlər öz ata-babalarının yurdunda, torpağında, vətənində. Mənim arzum belədir. Mən bizim sərəncam verən ölkə başçısından xahiş edirəm və əlaqədar digər təşkilatlardan yenə xahiş edirəm ki, mənim ata-babamdan qalma su dəyirmanı daimi işləmək üçün şəraitlər yaradılsın, yolu çəkilsin, işığı verilsin, işıq şey yoxdur burada, xətti yoxdur, enerji xətti çəkilsin, yol bərpa olunsun və su dəyirmanın nə ki vacib olan sənədləşmə işləri aparılsın ki, biz dövlət reyestr idarəsinin qeydiyyatından keçirə bilək su dəyirmanı. Şəhətiniz nədən bağlıdır? Mən Babayev Abdullah Əhmədoğlu, 1954-cü ildə doğumlu, Qardoqqaz kənd sakiniyəm. Şikayətimiz də ki, bugünkü gündə, bugünlük deyil, yəni çoxdan ki söhbətdir. 83-cü ildə, 4-cü ildə dəmir yolu inşa olunanda bizə ərazilərimiz aşağıda olduğu üçün dəmir yolu gəldi, sahələrimizi kəsdi ortadan, iki yerə ayırdı bizi. O vaxtı keçid qoydular ki, sahəyə gedib gəlir. Sonradan elə oldu ki, Talaçayı 88-də, 87-ci illərdə gəldi, buranın basdı, yudu apardı, keçidlər unuduldu. Biz də o gündən bugünə kimi gördüyünüz bu körpünün altından min əzabından keçib gəlirik. İri texnika bura keçə bilmir, xırda texnika ilə ancaq. İri texnika bizim keçib Tala körpünün altından. Tala körpünün altında indi dolub, oradan texnika keçirmək yenə mümkündür. Çünki çayın səviyyəsi, məcrası qalxıb, tıxanıbdır. Meşədən yuxarı bütün çaylaq tıxanıb, texnika keçə bilmir oradan. Çaydakı yaxsağa yax sola vurur. Çünki İrəlidə gedəsi yeri yoxdur, meşə, hər yeri meşə basıb, məcrada dolub. Şikayətimiz ondandır ki, bugünkü gündə heç olmasa bizə necə torpaqları verib dövlətimiz sağ olsun, bizə keçid üçün imkan yaratsın. Heç olmasa onu irəlidə görərsiniz. Orada keçid yeri var, köhnə yeri var. Ya oradan ya da onun bu tərəfindən münasib yerdən gəlsinlər, əlaqədar təşkilatlar, şəxslər gəlsin, bizə məsləhət göstəriş versin, keçidi biz öz hesabımıza bərpa edək. Şikayətim hələ ki, bu qədər. İkinci də bizim məhsullar əsas daşınması bu körpünün altına ümid olub, biz heç nə əkmirik. Çünki burada keçid yoxdur. Orada da bir dənə beton var, yanından maşın zorla keçir. Siz əkin-biçin işinlə məşğul olursunuz, da? Biz ömür boyu əkin-biçinlə məşğul olmuşuz. Hal-hazırda da bağımız, bostanımız aşağıdadır.
torpaqlarımız 23 sot torpaq verib adam başına. Yəni ondan da biz düzəməli istifadə edib fayda götürə bilmirik. Vəhşi heyvanların ucbatından, çaqqal meşənin sahələri hər yeri götürüb gedir. Çaqqaladakı dinlər atmaq qadağandır. Elə də başqa xırda canlılar. Yəni özümüzü zorla müdafiə edirik. Bugünkü gündə bizim yuxarı təşkilatlardan, əlaqədar təşkilatlardan, dəmir yolundan, rayon icra başçısından daha yuxarı prezidentimizə qədər xahiş edərdik ki, bizim dərdimizdə bir balaca şərik olsunlar, gəlib baxsınlar, yerində yoxlasınlar, bizə imkan yaratsınlar ki, bu yolu rahat gedib gəlib.